Normal, məncə legallaşdırsaq, yəni bir şey qadağa həmişə pozulmağa daha çox meyil olur. Legallaşdırsa daha yaxşıdır məncə. Bir şey qanunidirsə o maraqsız gəlir, amma qadağa olanda maraqlı gəlir insanlara. İslam ölkəsiyik və İslami qaydalardan nəzərə alsaq əgər, bu heç bir baxımdan yəni doğru deyil. Və bir də biz milli mentalitetimizi nəzərə alarsaq, yol verilməzdir. Okeanın o biri tərəfində, Afrikada vacib sayılan bir şey, lüt gəzmək, orada vacibdir, istəyə görə gəzməsin, ölərsən, bu tərəfdə ayıb sayılır. Məncə yaxşıdır, qanunlaşmalıdır hər şey. Çox pis. Bu tür şeyləri həmişə patbolini gizli eləmək lazımdır. Belə şeyləri legallaşdırsalar, qanunləşdirsələr, yəni buna sabah pis baxan olmayacaq. Oğlanların tələbatını nəzərə alsaq, məncə bir 2 ildən, 3 ildən sonra normal olar. Oğlanlarda isə mən lori dilində başlasam, yanıqlaşma gedir. Başa düşdünüz nə mənada deyirəm? Elə bir şey olsa, qanuni şəkildə olsa, yaxşı olar. Avropada başqa cürdür, amma burada inanmıram ki, bu mümkün olsun. Yaxşı ki, elə olar, yaxşı olar ki, mümkün olmasın belə bir şey. Как-то плохо отношусь к этому. Это повертит, не знаю, да, имя нашего государства вообще. Onsuz da müasir dövrdür, yəni, hər yerdə pis baxılmış kimi onsuz da. Pis. Çünki bizim müsəlman dövləti bizə yaraşmaz elə şeylər. Bizə heç yol vermək olmaz. Çünki bu insan hüquqlarını birinci növbədə pozur. Özü razılıq versə də olmaz. Özü razılıq versə də olmaz. Ona görə ki, insan satılası heç əşya deyil. Yəni ki, bazarda satılasın, ya heyvan deyil, bir şey deyil. Müsəlman ölkəsiyik. Yəni bəlkə də kristiyan olsaq, belə bir çıxmasın. Yəni elə bir şeylər onlar rahatdır, sərbəstdir, rahat baxırlar. Amma bizə yaraşmaz elə bir şey. Bizim millətə belə yaraşılmayan bir şeydir. Çox pis. Bu günlərin fahişəxanaları legallaşdırsaq, sabahlarım artıq homoseksualistləri, ondan sonra nə bilim və buna bənzər, buna doğru gedən adamları başlayacaq legallaşdırılmağa. Və çünki əgər biz fahişələrə məsələn münasibətimiz belə olsa, ondan sonra gəl biz heç kimə heç nə deyə bilmərik. Artıq kim nə sizə eləyəcəkdir və deyəcək ki, mən nə olursam olsam fahişədən pis deyiləm. Düzgündür, çünki xarici dövlətlərdə əgər bu varsa, legal olanda insanların cəlb olunması daha az olur. Necə ki, Türkiyədə genel evlər var və kontrol altında olur da ən azından. Pis də desəm, mənim üçün nə fərqi, yaxşı da desəm, onsuz var da, neynlər eləyirlər bizdik, nə deyək. Əlbəttə ki, mənim burada cəmatın əxlaqını pozurlar. Biri-bir iş görürsə, 40 adam o işə qıraqdan görür, artım olur. Bu da bir abırçılıq bir vəziyyətdir. Düzgündür. Çünki bizdə var olmayan deyilən bir şey var, yəni mentalitet. O bizə uyğundur. Siz bir ölkədəki şort giyinənlərə pis baxırlar. Legallaşan fahişəxanalara necə baxırlar? Bu məncə xeyir. Niyə? Nə bilim, bəlkə də konservativ bir ailədə böyümüşəm. Bəlkə dini məsələ daha çox önəm verdiyim üçün ola bilər. Bu olmasa hazırda uyğun deyil bizim üçün. Millət olaraq buna tam beyin olaraq hazır deyil bu. Əgər hansı xəstəliklərin qarşısına alınması və ya da ki, qitsin yayılmasının qarşısına alacaqsa, dövlət bunu nəzarət eləməyə bacaracaqsa, bir yana qəbul edə bilər. Amma bu indi olacaq bir şey deyil. Bura Azərbaycandır, yəni bizim belə ölkə şeylə yaraşmır. Yol verilməz bir şeydir də. Legallaşdırılmaq və qeyri-legallaşdırılmaq icazə olunmamalıdır. Cəmiyyətin, belə deyək də, korlanmağına gətirib çıxardacaq. Pərvəx, religiya naşı stranı, İslam. İzə religiya, большой грех совершать вот такие вещи, продавать свое тело, так сказать, ради денег. Но я думаю, что это не очень хорошо, а может повлиять даже и на молодежь, на вот страну Ханса Бир. Подпольные елерды, да, işler keçirilebilir. Но ki, за yaxınlaşırsan, üzr istəmə, pul verəm sənə, qeydə, problem yoxdur, elə şey olmaz axı. Elə, boş ver, kafeyə gəldim, ora gəldim, выбирай кого-нибудь, belən işinə. Но я думаю, что все равно, даже если легализировать будут, все равно и так я считаю, бля. Пис пахрам он. Bizim ölçüye вообще yaraşmır. Çünkü sen niye göre? Mentalitet söhbəti var da burada ona göre. Birinci müsəlman dövləti o elə şey dəcə biz qarşı olmalı. O fahişəliyə zadı, o düzgünlüyüdür. Cəmaat gedir olaraq pul verirsə, indi onlar da kiməsə pul verəcəksə, neynir üç yorun. Və belə bir şey, xoşuma gəlməz. Bu əvvəl-axır olunası bir şeydir və həyata keçirsə, bu legal həyata keçməlidir təbii ki. İstəsək də, istəməsək də, cavan nəsil
Mən düşünürəm ki, belə xidmətlərdən istifadə edəcəkdir. Müsbət təsiri ilk növbədə ucu xəstəliklərin ilk növbədə qarşısını alacaq. Olmasa daha yaxşıdır. Pis, doğrudan. O, vəbşə birincisi yol verilməzdir. Ona qabusluq deyirəm.